dünyanın ən varlı insanlarından biri sayılan Meta'nın qurucusu Mark Zuckerberg basqınlara məruz qaldığını etiraf edib. O bildirib ki, Biden administrasiyasının təzyiqi ilə sosial şəbəkədəki məzmuna senzura tətbiq edib. Milyarderin sözlərinə görə, hətta Amerika Birləşmiş Ştatları Konqresinin Nümayəndələr Palatasının Ədliyyə Komitəsinin sədri Jim Jordana şikayət məktubu da ünvanlayıb. Mark yazısında qeyd edib ki, o öz platformasında Joseph Biden'ın oğlu Hunter Biden'ın notbukunun narkotik ticarəti ilə bağlı materiallarının yayılmasına mani olub. Halbuki cəmiyyət bunları bilməli idi. Mənə baskılar olunduğundan bu faktları gizlətdim deyə milyarder bildirib. Zuckerberg Ağ Evin təzyiqi ilə COVID-19 ilə bağlı Meta'nın kontentinə də senzura tətbiq etdiyini etiraf edib, o vurğulayıb ki, bunlar hökumətin təzyiqi olmaqla yanaşı, onun tərəfindən edilən böyük bir səhvdir.